fermerlere verilen suvarma suyunun daha keyfiyyətli ve daha itkisiz verilmesi məqsədiyle Xaçmaz rayonu arasında olan bir sıra torpaq məcralı kanallar istismar tədbirlərində nəzərdə tutulduğu kimi beton üzlüyə alınır. O kanallardan bu illəri deməli KH-19 ve KH-23 indi hal-hazırda üzərində olduğumuz KH-23 kanaldır. Bu kanallar öz mənbələrin Xanar kanalından götürürlər. Kanallar torpaq kanallarıydı, xəndəkləriydi. İçi dolurdu, yəni müraciət edirdik, ekskavatorla çıxarır, tökür yolun qırağına. Onu daşımaq için, zəlləmək için de yəni problem idi. İndi maşallah beton kanal daha nə lillənməyəcək, nə oraya ekskavator lazım olmayacaq. Gələn su da düzgün istifadə edəcək, itki olmayacaq.